Salam dəyərli izləyicilər, bu videoda Öztest toplumumuzdan sizə metal məsələlərini izah edəcək. Vaxt itirmədən keçək izaha, birinci uran məsələsi ilə başlayaq. Uran məsələləri həll etmək üçün daha qısa yol deyəcəyəm, çünki burada faiz məsələsini hesablamaq biraz bəzən çaşdırıcı olur. Uran filizinin cəmi 0,2% saf urandır. Yəni təbiətdən nə qədər xammal çıxarılırsa, onun istehsal zamanı cəmi 0,2% saf uran olur. Qalanı xammal olur, tullantı olur. Ölkənin illik uran istehsalı 5 ton olarsa, buna əsasən illik filiz hasilatını hesablayın. Bir qayda olaraq bunu əzbər yadda saxlayın ki, 1 kiloqram uran əldə etmək üçün 5 ton sıxır lazımdır. 5 ton. Yəni filiz lazımdır. Burada deyir ki, uran istehsalı 5 ton olarsa, 5 ton üçün, 5 tonu 5000 kimi yazıram. X qədər filiz lazımdır. X də bərabərdir 25 min ton. Digər bir məsələ tipinə baxaq. Elə bu da eyni uran məsələsidir. Uran filizinin cəmi 0,2% saf urandır. Ölkənin illik uran hasilatı 40 ton olarsa, ölkənin istehsal etdiyi uranın miqdarını müəyyən edin. Yadda saxlamaq lazımdır ki, 1 kiloqram uran əldə etmək üçün 5 ton deməli, suxur lazımdır, filiz lazımdır. Bəs deyir, 40 ton hasilat olarsa, yəni 40 ton suxurdan, filizdən nə qədər oran əldə etmək olar? X, X də buradan bərabərdir, 8 kiloqram. Düzgün cavab C bəndi olacaq. Sonra baxaq digər metal, misə. Ölkədə mis istehsalı 6000 tondur. Ölkədə hasil edilən xammalın 500 min ton olduğunu nəzərə alaraq, ölkənin nə qədər xammal idxal etdiyini hesablayın. Və nəzərə alın ki, xammalın tərkibinin cəmi 5% misdir. İstehsal o deməkdir ki, saf mis əldə edir. Hasilat o deməkdir ki, təbiətdən çıxarır. Təbiətdən çıxaranda suxurlarla birlikdə, sonra onun deməli 0,5% mis olur, qalanları tullantı olur. İndi gəlin bunu hesablayaq. Deyir ki, ölkədə mis istehsalı 6000 tondur. Qeyd edir ki, 6000 ton mis istehsalıdır. Gəlin görək bu 6 ton mis istehsalı üçün nə qədər xammal lazımdır. Xammalın miqdarını bilmirəm, amma bilirəm ki, 100%-dir və bu xammalın cəmi 0,5% təmiz misdir. Və bu da 6000 tona bərabər olub. X bərabərdir. 6000-i vururam 100-ə. Bölürəm 0,5-ə. Bu da eləyir 1200. Bir milyon 200 min deməli ton lazımdır. İndi deyir ki, bunun, ümumiyyətlə, bax, bu qədər, 6000 ton mis əldə etmək üçün bu qədər xammal lazımdır. 1 milyon 200 min ton daha doğrusu. İndi gəlin görək bunun neçəsi ölkədə hasil edilib. Ölkədə hasil edilən xammalın miqdarı 500 mindir. Neçəsi xaricdən gətirilib, qalan da xaricdən gətirilib. 1 milyon 200 mindən çıxıram 500 mini, eləyir 700 min. Deməli, idxal edilən xammalın miqdarı 700 mindir. Cavab C bəndi. İndi isə alüminium məsələsinə baxaq. Ölkədə 15 ton alüminium əldə edilmişdir. Ölkədə hasil olunan alüminium xammalın miqdarı 25 tondur. Və alüminium xammalının 40%-nin filiz olduğunu nəzərə alaraq ölkənin nə qədər xammal idxal etdiyini müəyyən edin. Belə olan halda da yenə də alüminium əldə edilmişdir deyirsə, burada saf alüminiumdan söhbət gedir və saf alüminium 15 ton əldə edilib. Təbii ki, 15 ton alüminium əldə etmək üçün müəyyən qədər suxur lazımdır. Bu suxurun miqdarı xammal lazımdır. Bilmirəm nə qədərdir, x deyirəm və bilirəm ki, bu 100%-dir. Çünki xammalın cəmi 40% saf metaldır, alüminiumdur. Hesablayıram, görək 15 ton saf alüminium əldə etmək üçün nə qədər suxur lazımdır. X-i buradan hesablayıb tapıram.
37 nöqtə 5 eləyir. 37.5 ton deməli xam mal lazımdır. Və bu xam malın 25 tonu ölkədə hasil edilirsə, hasilat təbiətdən çıxartma deməkdir. Ölkədə hasil olunan alüminium xam malının miqdarı 25 tondursa, xaricdən nə qədər gəlir? X. X da bərabərdir. 37.5 çıxılsın 25. 12.5 ton deməli xaricdən ithal edilir. Düzgün cavab C bəndi olacaq.